Bakıda qoşulmama hərəkatına üzv olan ölkələrin gənclər sammiti öz işinə başladı. Sammitdə qoşulmama hərəkatına üzv olan 60-dan çox ölkənin gənc nümayəndəsi iştirak edir. Tədbirin açılış mərasimində Prezident İlham Əliyevin sammit iştirakçılarına ünvanlanmış müraciəti Gənclər və İdman Naziri Fərid Qayıbov tərəfindən səsləndirildi. Daha sonra qoşulmama hərəkatının gənclər şəbəkəsinin hazırki sədri Orduxan Qəhrəmanzadə çıxış edərək sammitin ölkəmizdə keçirilməsinin əhəmiyyətindən danışdı. Sammitdə iştirak edən hərəkata üzv dövlətlərin gənc nümayəndələrinin sözlərinə əsasən qlobal problemlərin müzakirəsində gənclərin iştirakı vacibdir. Dayanıqlı inkişaf, iqlim dəyişikliyi kimi məsələlərin həllində dünya ölkələrinin gələcəyi məhz onların əlindədir. Tarixdə ilk dəfə keçirilən bu sammitdə iştirakçıların üçün çox həyəcanlıyam. Dünya əhalisinin 1,2 milyardını gənclər təşkil edir. Əgər bugünkü günə nəzər salsaq, gənclərin COVID-19 pandemiyasından çox əziyyət çəkdiyini görə bilərik. Müxtəlif ölkələri təmsil edən gənclər pandemiyadan sonraki dövrdə bu cür problemlərin aradan qaldırılması üçün burada toplaşıb. Dövlətlər gənclərə dəstək olmalı və öz iqtisadiyyatlarının inkişafı naminə gənclərlə əməkdaşlıq önəm verməlidir. BMT gənclərin problemlərinin həlli mövzusuna çox ciddi yanaşır. Ona görə də biz Azərbaycanın bu təşəbbüsünü yüksək qiymətləndiririk. Mənim ölkəm ilk dəfə Azərbaycan Respublikasına nümayəndə göndərir. Bu səbəbdən mənim üçün möhtəşəm təcrübədir. Biz beynəlxalq münasibətlərdə gənclərin iştirakına şahid oluruq və bu möhtəşəmdir. Ümid edirəm ki, gələcəkdə gənclərin iştirakı ilə beynəlxalq siyasətə töhfə verən belə tədbirlər daha çox keçirilər. Azərbaycan hökumətinə və xalqına təşəkkür edirik ki, hərəkata üzv ölkələrin nümayəndələrini multikultural dəyərlər ətrafında birləşdirib. Bir araya gəlib dünyada baş verən məsələləri müzakirə edərək həll yolları təklif etmək üçün ən düzgün zamandır. Məlumdur ki, iqlim dəyişikliyi, davamlı inkişaf kimi məsələləri həll etmək üçün hərəkətə keçmək lazımdır. Qlobal populyasiyaya baxdıqda gənclərin əksəriyyəti təşkil etdiyini görərik. Bu cür tədbirlər isə gənclərin səsinin eşidilməsini təmin edir. Tədbir böyük nəticələr vəd edir, çünki biz bunun üçün çalışırıq. Multikulturalizmdən danışırıqsa, ümid edirəm ki, müxtəlif nəticələri bölüşərək ümumi nəticəyə gələcəyik. Azərbaycanda keçirilən qoşulmama hərəkatının gənclər sammitində iştirak etməkdən məmnunluq duyuram. Bu, dünya gənclərini bir araya gətirmək baxımından olduqca böyük bir təşəbbüsdür. Gənclərin bu sammit çərçivəsində birləşərək hazırki gündə üzləşdiyimiz problemlərə həll yolu tapması və ən əsası bu problemlərin öhdəsindən gəlmələri ən vacib məqamdır. Hazırda dəyişən dünyamız üçün bu sammit çox önəmlidir. Efiopiyada da olduğu kimi gənc əhalinin sayı xüsusilə inkişafda olan ölkələrdə daha çoxdur. Bu nəsildə böyük potensial var. Beynəlxalq layihələrin hər birində onların iştirakı vacibdir. Efiopiya multikultural ölkədir. Bu mədəni müxtəliflikdə də geniş imkanlar var. Dayanıqlı inkişafı təmin etmək üçün hər bir cəmiyyətin, sosial sinifin, mədəniyyətin rolu önəmlidir. Bugünkü sammit multikultural aspektlər vasitəsilə müxtəlif istiqamətlərə doğru inkişafa imkan yaradır. Gənclər formatında keçirilən bu sammit təkcə qoşulmama hərəkatı üçün deyil. Həmçinin bütün dünya ölkələrinin gələcəyi üçün mühüm əhəmiyyət kəsb edir. Liviyada ortalama yaş həddi 25-ə bərabərdir və bu amil görüşün əhəmiyyətini bizim üçün daha da artırır. Bu formatda təqdim olunan strategiyalarda digər dövlətlərlə birgə əməkdaşlıq eləmək olduqca həyəcan vericidir. Görüşün nəticələrini səbirsizliklə gözləyirik. Biz Liviyadakı problemləri də müzakirə edəcəyik. İqtisadi inkişaf, keyfiyyətli təhsil və səhiyyə sisteminin yüksək səviyyədə təşkili gənclər formatının 3 əsas sütununu təşkil edir. 25-29 iyul tarixlərində davam edəcək sammitin müxtəlif seqmentləri çərçivəsində iştirakçılar tədbirin yekun sənədlərini müzakirə edəcək, təşkilatların effektiv idarə edilməsi barədə təlim sessiyasına qatılacaq, müxtəlif rəsmilərin iştirakı ilə panel müzakirələrdə iştirak edəcək və təqdimatlar keçirəcəklər. Sammitin sonuncu günü iştirakçıların Şuşa şəhərinə səfər etməsi planlaşdırılır. İştirakçılar ötən ilin noyabr ayında təsis edilən Qoşulmama Hərəkatı Gənclər Şəbəkəsinin beynəlxalq təşkilata çevrilməsi məsələsini müzakirə edəcək və müvafiq razılıq əldə olunarsa, Şuşa şəhərində şəbəkənin təşkilata çevrilməsi, eləcə də yaranacaq təşkilatın loqo və bayrağının təsdiqlənməsi barədə qərar qəbul edilməsi gözlənilir.